Əlimir Əliyevdən ailəsini şoka salacaq açıqlama. Mən heç vaxt arvadımı boşamaram, amma sevmeyeceğim de bundan sonra. 65 yaşından sonra sevmək olar. Yabırçılıq deyə bu. Sevda Yəhyayevanın mətbəx bacarığı. Az yavaş bütün vaxtı dolar. Ay Allah. Müğənni Elşad Qarayev ilə Əlimir Əliyev arasında qalmaqal. Bir saniyə üstümə gəlmə, otur orada. Yo, yo. Bu söhbət isə mənə xoş gəlmədi. Gənclərə çox pis örnək olursunuz. Vaxtı ilə sənət dostunu sevən Əlimir Əliyev indi onu qəbul etmir. Sənin təriflədiksən, oxuyan sayı sözün. Kəs otur ondan. Yeri, yeri. Bunlar hamısı səhər-səhərdə.